Əziz müştərilər, bugünkü günü aksiyonda BMW 220, 200M 235 Grand Coupe 2 motor. Maşın 7700 dollardan start qiymətdir. Maşının çox gözəl rəngi var. Kilometraj yazılmayıb. Maşında gördüyünüz kimizə də bamper də yerindədir. Dumanlı fara krel lazımdır. Bir də patpresin bu kantı, qapı ruçkasıdır. Maşının başqa heç bir zədəsi yoxdur. Gördüyünüz kimi belə bir salonu var. Lenkalar da çox gözəldir. Maşın 2 motordur. Çox gözəldir maşın. Kimə maraqlı olarsa VIN kodu götürsün, bizlə əlaqə saxlasın. Aksiyondan bu maşını alaq head-up'ına kimi var. Maşın çox möhtəşəmdir. Gözəl qiymətə də bu maşını alarıq. Mənim zənnimcə 11 min dollara ala bilərik bu maşını. Zəylərinizi gözləyirik.